Atas Kayalos'un İlhan Bey. İlhan Bey, Rusya'nın Ukrayna'ya karşı muharebesi Avrupa İttifakı ülkelerinin tabii gazla teçhizatında problemler yaratıp ve manevi yanacağın kıymetleri keskin bağlaşıp ve Azerbaycan Avrupa'nın alternatif gaz mənbəyi istasında da gösterdi. Ümumiyyətlə, hazırda ve gelecekte Azerbaycan Avrupa'nın gaz teçhizatına hansı töhfələr verə bilər? Azerbaycan 2020-ci ilin son günündə, dekabrın 31-də Avropaya qaz ixracına başlayıb və bir gün ərzində 10,2 milyon kubmetr qaz ixrac edib. Növbəti il ərzində 8 milyard 150 milyon kubmetr qaz ixracına nail olub. Cari ildə isə bu göstəricinin 11 milyard kubmetrdən artıq olacağı gözlənilir. Yəni, bu statistikaya nəzər getirsək, biz görürük ki, ildən ilə Azərbaycan Avropaya qaz ixracını artırır və bununla da Azərbaycan Avropa İttifaqı qarşısında götürdüyü öhdəlikləri artıqlaması ilə yerinə yetirir. Bu baxımdan da Azərbaycan bir qaz təchizatçısı kimi Avropa ölkələri qarşısında 2013-cü ilin sentyabrında imzaladığı qaz alqı satqısına dair müqaviləni stabil və daha yüksək səviyyədə yetirən bir oyuncu kimi özünü göstərib. Bəs dünyanın neft bazarlarında da qeyri-sabitlik var, bunu bir çox ekspertlər də deyir. Rusiyanın vaxtdaşı Xəzər Boru Kəməri konsorsiyumu vasitəsilə Qazaxıstan neftinin nəvinə tətbiq etdiyi bu məhdudiyyətlərin və vəziyyətə müəyyən təsirləri var. Ümumiyyətlə, Qazaxıstan ixrac üçün alternativ yolu axtarmaqdadır və bunun da potensial variantlarından biri yəni Azərbaycan üzərində yəni nəqlidir. Bunun üçün lazımi infrastruktur varmı? Ümumiyyətlə, Azərbaycan üzərində hansı həcmlərdə Qazaxıstan neftini ixrac etmək olar? Əlbəttə ki, Azərbaycanın kifayət qədər şaxələndirilmiş və onun ən əsası, əsas ixrac boru kəməri olan Bakı-Tiflis-Ceyhanın kifayət qədər tranzit neft həcmləri ötürmək qabiliyyətindədir. 2010-cu ilin 3-cü rübündən bu boru kəmərinin ümumi ötürücülük qabiliyyəti ildə 60 milyon tona yüksəldilib və ötən il bu boru kəməri ilə cəmi 30 milyon tona yaxın qaz ixracı mümkün olub. Cari ildə təqribən 30 milyondan bir qədər artıq neft həcmləri ötürüləcək. Bu o deməkdir ki, Azərbaycanın neftinin azalmasına baxmayaraq, tranzit həcmlərin artırılmasında onun imkanları kifayət qədərdir. Yəni, Azərbaycan öz infrastrukturu ilə qonşularına kifayət qədər yardımcı ola bilər. Hər şey nefti daşımaq istəyən şirkətlərin və hökumətlərin arzusunda və istəklərində və bu istəkləri gerçəkləşdirməyindədir. Bəs Azərbaycanda neft hasilatını necə proqnozlaşdırmaq olar? Bu sahədə yeni layihələrin həyata keçirilməsi gözlənilirmi? Azərbaycanın müstəqillik illərində cəmi bir neft yatağı aşkarlanıb. Bu da Qarabağ yatağıdır. Düzdür, orada hasilat hələ başlamayıb, ancaq yaxın 2 ildə orada hasilatın başlanması proqnoz edilir. Bu, böyük bir neft yatağı olmasa da, ancaq hasilatın stabilləşdirilməsinə öz töhfəsini verə bilər. Ümumilikdə isə Azərbaycanda 2010-cu ildən neft hasilatının azalması müşahidə edilir. Və o dövrlə indiki dövrün hasilatını müqayisə etsək, təqribən 45% azalma baş verib. Yəni, bu da labüddür, çünki Azərbaycanın əksər yataqları Azəri çıraq günəşli istisna olmaqla artıq qocalıq dövrünü yaşayır.